səsinin əfrində Bayram İskəndər oldu. Günün əsas xəbərləri. Münaqişə bölgəsində son vəziyyət. Erməni qüvvələri Şəlbəzəri boşaldır. Abşidə hökumətin rəsmi keçid prosesi başlayaq. Melania Trump həmin növbə olaraq Ağ Evdə Milad ağzını qarşılayır. İndi sədə ha ətraflı. Noyabrın 25-də Azərbaycan, Ermənistan və Rusiya arasındakı üç tərəfli razılığa əsasən Şəlbəzər rayonu Azərbaycan tərəfində təhvil verilir. Bircə bəyanətə əsasən, ölənlərin cəsədləri və hərbi əsirlər də mübadilə olunur. Qeyd edək ki, Noyabrın 20-də Ağdam rayonu Azərbaycan ordusunun nəzarətinə keçib. Dekabrın 1-də isə Laçın rayonunun boşaldılması ilə Azərbaycanın beynəlxalq səviyyədə tanınan sərhədləri tam bərpa ediləcək. Noyabrın 23-də Azərbaycan prezident Elmaliyev Ağdam rayonuna səfər edib. Prezident Eliyev 1-ci Leyd Mehrəban Əliyeva ilə əli birlikdə Dağılmış Ağdam məscədinə ziyarət edib. Biz Ağdam şəhərini bərpə edəcəyik, bütün kəndləri bərpə edəcəyik. Heç kimdə bu aqda şübhə olmasın. Bu böyük iş olacaqdır. Əlbəttə ki, böyük zəhmət tələb edəcəkdir, deyə o qeyd edib. 44 gün davam edən döyüşlərdən sonra Noyabrın 10-da Azərbaycan prezidenti İlham Əliyev, Ermənistan baş naziri Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin imzaladığı birgə bəyanatla hərbi əməliyyatların dayandırılması barədə razılıq əldə edilmişdi. Bəyanat oyun olaraq Dağlı Qaraqabğda çətin əsgər xətti, Valaçian dəhlizi boyunca Rusiyana 1960 sayda hərbi qulluqçusundan ibarət odlu silahlı sülm məramlı kontingenti, 90 zirehli transporter, 380 avtomobil və xüsusi texnika yerləşdirilib. Hazırda ərazilərin boşaldılması ilə yanaşı, ərazidə basdırılmış minaların təmizlənməsi qarşıda dron əsas məsələlərdən biri hesab edilir. Bircə bəyanata görə hərbi əsirlər və digər saxlanılan şəxslər bölənlərin cəsədləri mübadilə olunur. Bu məqsədlə Azərbaycan, Rusiya, Ermənistan və Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələrindən ibarət birgə qrup yaradılıb. Ekspertlərin təxmini hesablamalarına görə münaqişə zonasında 50 minlə 100 minədək mina basdırılıb. Son günlər mina partlaması nəticəsində Azərbaycanın bir hərbiçisi, biri mülki vətəndaşı həlak olub. Mina təmizləmə agentliyinin iki əməkdaşı və bir mülki vətandaş isə ağrı yaralanıb. Həmçinin bir rus sabiti və dörd erməni nümayəndə də yaralanıb. Rusiya Müdafiə Nazirliyinin noyabrın 24-də yaydığı məlumata görə, Rusiya Müdafiə Nazirliyinin mühəndis bölmələrinin hərbiçiləri Rusiya sülhəramlı qüvvələrinin nəzarət etdiyi ərazilərdə mühəndis şərhvəti və mina təmizlənməsi üzərində işlərini davam etdirir. Rusiya mühəndislik bölmələri sülhəramlı müşahidə postları ilə ümumi yollar arasında marşrutlarda mühəndis şərhvəti və minaların təmizlənməsi ilə məşğul olur. Yaşayış məntəqələri və yaşayış məntəqələrinin sosial infrastrukturu yaxınlığında tədqiqatlar aparılır və minalar təmizlənir. Bu arada Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Peter Maurer Rusiyanın RBC telekanalına bildirib ki, Qarabağda münaqişə regionunda qurumun fəaliyyəti 4 dəfə artırılacaq. Son 6 həftə ərzində biz missiyanın fəaliyyətini kökündən dəyiştdik. Münaqişə başlayandan daha çox iş görməli olduğumuzu başa düşdük. Müharibədən əvvəl bölgədəki missiyamızın büdcəsi 10 milyon İsviçrə frankı idi. Gələn il isə 45 milyon olacaq. Və bu da fəaliyyətimizin 4 dəfə artırılması deməkdir, diye o qeyd edir. Azərbaycanda son gündə koronavirus yoluxma və ölüm hallarında növbəti dəfə anti-rekord qeydə alınıb. Nazirlər Kabinetinin yanında Operativ Qərargahın məlumatına görə, Noyabrın 24-də ölkədə 3646 yeni yoluxma faktı, 34 ölüm halı qeydə alınıb. Operativ Qərargahın məlumatına əsasən, indiyədək ölkədə ümumilikdə 98927 nəfər koronavirusa yoluxub. Onlardan 65734 nəfər müalicə olunaraq sağalıb. 1194 nəfər vəfat edib. Aktiv xəstə sayı isə 31999 nəfərdir. Qərargahdan verilən digər açıqlamaya görə, son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar ölkədə 14358 ötən müddət ərzində isə ümummüləkdə 1 milyon 631597 test aparılıb. Rəsmi qurumların açıqlamalarına görə, Azərbaycanda evdə də müalicə olunan koronavirus xəstələri var. Son həftələrdə belə xəstələrin sayının artdığı söylənilir. Amma bu dinamika rəsmi olaraq hələ ki təsdiqlənməyib. Gedəcək Azərbaycanına koronavirusa ilk yoluxma halı bu ilin fevralın 28-də aşkarlanmışdı. ABŞ-da hakimiyyətin rəsmi keçid prosesi başlayır. Bu barədə məlumatı Noyabrın 23-də prezident Donald Trampın administrasiyası təsdiqləyib. Birləşmiş Ştatların Ümumi Xidmətlər İdarəsi yeni prezident seçilmiş Joe Biden-ın Noyabrın 3-də keçirilmiş seçkilərin açıq qalibi olduğunu müəyyən edib. Seçkilərdə məğlub olduğunu qəbul etməkdən imtina edən prezident Donald Tramp bazar ertəsi günü öz komandasına keçid dövründə əməkdaşlıq etməyi tapşırdığını bildirib, lakin mübarizəni davam etdirəcəyinə söz verib. Və Biden-ın Yanvarın 20-də hakimiyyətə gəlməsi ilə əlaqədar olaraq federal qurumlarla koordinasiya etməsinə imkan yaradır. Bu addım Tramvay administrasiyasının keçidi üçün zəmin hazırlayır. Ümumi xidmətlər administratoru Emily Murphy bu qərarı Trampun mühüm işlədlərin səs verməsinin nəticələrini ləğv etmək cəhdlərinin uğursuzluqla nəticənməsindən sonra verib. Mən qərarımı qanunla və mövcud faktlara əsaslanaraq müstəqil şəkildə vermişəm. Mən Ağ Evdə və Ümumi Xidmətlərdə işləyənlər də daxil olmaqla icra edici orqanların heç bir rəsmisi tərəfindən qərarımın mahiyyəti və ya vaxtı baxımından birbaşa və ya dolayısı ilə təcrid göstərilməyib deyə Emily Murphy Bidenə yazdığı məktubda bildirib. Tramp bu məktubun ictimaiyyətə açıqlanmasından bir qədər sonra Twitterdə yazıb ki, işimiz israrla davam edir. Biz yaxşı mübarizəni davam etdirəcəyik və inanıram ki, qalib gələcəyik. Buna baxmayaraq ölkəmizin mənfəəyə naminə Emily və onun komandasının ilkin protokollarla bağlıdır lazım olan işlərin görməsini və komandama eyni şey etməsini tövsiyə edirəm. Təqəldə çıxmasına hazırlaşan və dəfələrlə keçidin başlamasına çağıran Tennessee senatoru Lamar Alexander bazar ertəsi yeni açıqlama verərək Trumpun ölkəni birinci yerə qoyması və Biden administrasiyasının müvəffəq olmasına kömək etməli olduğunu bildirib. Bundan əlavə, keçmiş Daxili İşlər Naziri Tom Ridge, Mərkəzi Kəşfiyyat Agentliyinin keçmiş direktoru Michael Hayden və keçmiş Milli Kəşfiyyat direktoru John Neiroponte də daxil olmaqla, respublikansların yüzdən çox keçmiş milli təhlükəsizlik nümayəndəsi açıqladığı bəyanatda Trumpun məğlub olduğunu qəbul etməkdə intina etməsi və nizamlı keçid prosesinə imkan verməməsinin Amerikada demokratik proses üçün ciddi təhlükə yarattığını bildirib. Məstuba imzalanan rəsmilər Tramp da daxil olmaqla 4 respublika prezidentinin hakimiyyət dövründə çalışıb. Kapital binasındakı hərbi ekspertlər Əfqanistandakı abı şərbi qüvvələrinin 4500-dən 2500-ə endirməyin səhv olmasına dair ifadə verib. Ətraflı növbəti sujetdə. Pentagondan yüksək mülki liderləri dəyişdirdikdən sonra Trump administrasiyası böyük bir açıqlama verib. 15, 2021, 15 yanvar 2021-ci ilə qədər Əfqanistandakı süvbələrimizin sayı 2500 olacaq. 500 troops. Əfqanıstandakı ABŞ əskərlərinin sayının təxminən yarıya endirilməsi ABŞ-ın 2001-ci ildə müharibə başlayandan bəri o ölkədə ən az əskərə malik olacağı deməkdir. Lakin sülh danışıqlarının davam etməsi ilə ekspertlər bir-birinin ardınca millət vəkillərinə bu addımın Amerikanın ən vacib kartını itirməsinə səbəb olacağı barədə xəbərdarlıq verir. In my view, the release of the prisoners announced on Wednesday evening is a political gesture. The leadership announced this measure on Wednesday, and it is the most expensive version of freedom. They are not getting anything in response to this reduction. This has been the problem since the beginning of the talks. Without an Afghan government, the Taliban knew from the beginning that these were our surrender talks. Abuş Kuberlərinin 2001-ci ildə Əfqanistan'a girişi, Əl-Qəida tərəfindən həyata keçirilən 11 sentyabr terror hücumlarından sonra güclü ictimai dəstəyə sahib idi. Lakin 19 il sonra Amerika cəmiyyəti fikrini dəyişdirib. Prezident Tramp xarici münaqişələrdən çəkiləcəyini vəd edərək 2016-cı ildə prezidentliyi qazanmışdı. Konqresmen Bradlee Bern yaşadığı bölgədə insanların müharibədən yorulduğunu deyib. Onlar 19 illər ərzində minlərlə Amerika alının həyatını itirdiyi, bütün bu yaralanmalar yüz minlərlə hərbçinin və qadınlarının həyatının alt üst olduğunu düşünürlər. Aydındır ki, milyardlarla dollar, bilirsiniz, yetər. Yeyni çıxıdı və mücadilə təhlükəsizlik tədbirlərini dəstəkləyəcəklər, amma El-Qaidənin orada nəzarəti həlak etdirməsini istəmirlər. Ekspertlər bunlar arasında bir ziddiyyət olduğunu deyir. Çünki El-Qaidə ilə mübarizə aparan Əfqanistan hökumətindən fərqli olaraq Taliban terror qruplaşmasına dəstəyini dayandıracağına dair heç bir dəlil göstərməyib. Məna görə bu yalnız terrorla mübarizə məsələsi deyil. Eyni zamanda hökumətin devrilməsinin qarşısının alınmasıdır. 24.500 və ya 5000-ə yaxın bir qüvvəyə qarşı 2500 bizə nə verir? Ekspertlər hesab edir ki, sülh razılığı əldə edilmədikdə, Amerika qüvələrinin geri çəkilməsi hərbi kampaniyada güc nisbətini Talibanın xeyrinə həl və bu potensial sülh razlaşmasını əl çatmaz edəcək. Yeni seçilmiş prezident Joe Bidenin prioriteti koronavirusla mübarizə olduğu üçün, administrasiyanın bu addımın yaradacağı problemləri necə həll edəcəyi aydın deyil. Abuşan birinci xanım Melania Trump 100 ildən beri davam edən ənənəyə sadiq qalaraq Ağ Evdə milad ağazını qarşılayıb. 5.6 metr hündürlüyündəki Freiser kürkünə ağazı bazar ertəsi Ağ Evə at arabası ilə gətirilib və bununla da bir sıra ənənəvi tətil tədbirlərinə start verilib. Xəstəliklərə nəzarət və profilaktika mərkəzinin pandemiya səbəbindən bu ilki kütləvi toplanıntılar baradakı xəbərdarlığına baxmayaraq, belə görünür ki, bu tədbirlərin çoxu keçiriləcək. Hər il ميلad ağazının gəlişi Ağ Evə bayram və ənənə əhval-ruhiyyəsi gətirir. Bu il bu ağaz ilinin ən gözəl vaxtında Ağ Evin salonlarından keçərək sevinç bəxş edəcəyi, Melania Trump Twitter səhifəsində yazır. Maskasız birinci xanım, maska taxmış 2 nəfərin gətirdiyi ميلad ağazını Ağ Evdə abı şərbidona masının qrupunun ifa etdiyi bayram musiqisi sədləri altında qarşılayıb. Prezident Donald Trump da qısa bir müddətə həyətə çıxıb. Bu gün dünyaya baxışda sizə çatdıracağlarımız bu qədər. Amerika səsinin əfrindən mən Bayram İskəndərov sizə salamlaşıram. Hələlik.